Avropa İttifaqı digər məsələlərdə olduğu kimi mina təhlükəsi sahəsində də Azərbaycanla əməkdaşlığı diqqətdə saxlayır və dəstəyini əsirgəmir. Biz ANAMAN potensialının artırılmasına kömək etməyə, bu məsələdə maarifləndirmə işində Azərbaycana tam gücümüzlə dəstək verməyə davam etdirəcəyik. Avropa İttifaqı ilə Azərbaycan güclü və yaxın tərəfdaşdır. Azərbaycan vətəndaşları münaqişə başlayandan indiyə dək çox əziyyət çəkiblər. Ötən müddət ərzində Avropa İttifaqı Azərbaycanın yanında olub və həmişə də olacaq. Hazırda mina təmizləmə məsələsi Azərbaycan üçün əsas prioritetlərdən biridir və biz ölkəyə bu istiqamətdə kömək eləməyə hazırıq.